Artıq istirahat günlərinin vaxtı elan edilib və hər kəsə məlumdur ki, qarşıda bizi bir həftəlik yeni il bayramı tətili gözləyir. Bayram tətilini bölgələrimizdə keçirmək istəyənlər üçün artıq bir sıra otellər şov proqram təşkil edərək müştəri cəlb etməyə çalışır. Qiymətlərə gəlincə isə bu barədə əməkdaşımız Aytac Babayeva danışır. Dekabrımız 1 yanvarın 1 üçün şov proqramımız var. 2 nəfəri üçün standart otağın qiyməti 2500-3000 manat arasında dəyişir. Qiymətə daxildir şov proqram 31 dekabr tam qidalanma. Yanvarın biri yalnız səhər yeməyə daxildir. Bəli, düz eşitdiniz. Bölgələrimizin birində yeni ili qeyd etmək istəyənlərə 2 nəfər üçün 2 günlük otel qiyməti 2500-3000 manat təklif edilir. Bəzi otellərin tələbinə görə isə orada qalmaq üçün ən azı 3 günlük otaq bron etməlisən. 3 günlük bir paketin qiyməti isə 5000 manat təşkil edir. Azərbaycanın quru sərhədlərinin bağlı olması yerli turistlərin regionlara daha çox üz tutmasına səbəb olur. Bu səbəbdən yeni ilə bir aydan az vaxt qalmasına baxmayaraq bölgələrimizdə yerləşən otellərin əksəriyyətində yerlər artıq bron edilib. Hər il artan fantastik qiymətləri isə otel menecerləri belə əsaslandırır. Qiymətlər 100 manatdan başlayır, səhər yeməyi daxil. Qala gecəsi isə fərqli qiymətlərdir. 72 manatdır adam başı. Bizdə qiymətlər fərqlidir, çünki məsafə uzun olduğu üçün müğənninin də qiyməti, yəni hardasa 100-200% qalxır. Bakıda 2-3 yerə gedə bilirsə, burada gedə bilmir axı, çünki məsafə çox olduğu üçün məcbur bir yerdə çıxış eləməli olur. Onun üçün qiymətlər dəyişir. Yeni illə bağlı adi günlərə qiymət baha olsa da rezervasiyalar artıq indidən tutulur. Qala gecəsində həm uşaqları, həm də böyük yetkin şəxsləri nəzərə almışıq. Qeyd edək ki, qiymətlər daha çox otellərin yerləşdiyi məkanlara və xidmətlərə görə dəyişir. Nəzərə alsaq ki, 5000 manata xaricə səfər edərək orada da yeni ili qeyd etmək mümkündür. Bu zaman sual yaranır. Belə qiymətlər diktə etməklə yerli turistlərimizi niyə itiririk? Artıq bu paketlərin hətta bir çox hissəsi satılıbdır. Yəni, bu bazarda onu deməyə imkan verir ki, əslində bu qiymətləri bazar tənzimləyir və şov proqramdır, qalmaqdır, bunlar aydındır, amma tələbatın həmin zaman aralığında yüksəlməsi gətirib bu qiymətin də biraz yüksək olmasına səbəb olur. Nəzərə alsaq ki, bizdə Azərbaycanda ölkədən xaricə gedənlərin sayı daha çox olubdur hər zaman, gələnlərin sayından. Ekspert əlavə etdi ki, yaxın illərdə ölkədə əlavə otellərin tikilməsi nəzərdə tutulur ki, bu da rəqabət nəticəsində bu sahədə qiymətlərin normallaşmasına gətirib çıxara bilər. Azərbaycanda investorlar bu sahəyə böyük maraq göstərir. Gələcəkdə ölkədə aşağı ulduzlu otellərin sayı artdıqca təklif olunan paketlərin də qiymətinə əl çatanlıq müşahidə olunacaq. Aytac Babayeva, Sənan Kərimli, Hacı Ömər İsayev, Cəfər Talıb, ATV Xəbər.